Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında yanvar ayı ərzində daxil olan sənədlərin təqdimatı keçirilib. Mərkəzi Elmi Kitabxananın direktoru Leyla İmanova görülən işlərdən söz açıb. Bildirib ki, kitabxana milli dəyərlərin təbliği istiqamətində ciddi işlər görür. Leyla İmanova Mərkəzi Elmi Kitabxananın milli rəqəmsal yaddaş bazası haqqında məlumat verib. Qeyd edib ki, milli rəqəmsal yaddaşın məqsədi Azərbaycanın qədim mədəniyyətinin, tarixinin, bəşəriyyətin inkişafına verdiyi töhfələr barədə bütün məlumatları toplamaq, sistemləşdirmək, rəqəmsallaşdırmaq, elektron kataloqa salmaq və arxivləşdirməkdir. Direktor Mərkəzi Elmi Kitabxananın Wikipedia virtual ensiklopediyasında çalışmalar həyata keçirdiyini vurğulayıb. Kitabxana əməkdaşlarının çalışması nəticəsində 20 yanvar və aprel döyüşləri şəhidlərinə, milli qəhrəmanlara həsr olunmuş səhifələrin yaradıldığını, məlumatların zənginləşdirilməsi istiqamətində işlər görüldüyünü qeyd edib. Direktor Xocalı soyqırımı qurbanlarına həsr olunmuş Wikipedia səhifəsinin yaradılması üzərində çalışdıqlarını vurğulayıb. Mərkəzi Elmi Kitabxananın Beynəlxalq və İctimaiyyət Əlaqələr şöbəsinin müdiri Mübariz Göyüşlü keçirilən tədbirlərin və görülən işlərin 3 dildə yayımlanan MEC-AS saytında operativ şəkildə işıqlandırıldığını vurğulayıb. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin baş məsləhətçisi, fəlsəfə doktoru Rəşad İlyasov Mərkəzi Elmi Kitabxananın gördüyü işləri yüksək qiymətləndirib. Azərbaycanlıların və digər türk dilli xalqların əməkdaşlıq mərkəzinin birlik jurnalının baş redaktoru İlqar İlkin Mərkəzi Elmi Kitabxananın dövrün tələblərinə uyğunlaşmasını təqdirə layiq hal kimi qiymətləndirib. Təklif edib ki, Mərkəzi Elmi Kitabxana xarici ölkələrdə Azərbaycanla bağlı keçirilən kitab aksiyonlarında iştirak edərək ölkəmiz üçün əhəmiyyət kəsb edən nəşrləri əldə etsin. İlqar İlkin xarici ölkələrdəki önəmli qurumlara və şəxslərə Azərbaycanla bağlı kitabların göndərilməsi üçün qarşılıqlı əməkdaşlıq təklif edib. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin baş məsləhətçisi, fəlsəfə doktoru Rəşad İlyasov, Azərbaycan Yaradıcılıq Fondunun aparat rəhbəri, yazıçı İsmət Rüstəmov kitabxananın fəaliyyətini yüksək qiymətləndiriblər. Nərmin Abbaszadə, Ramil Əzizov, Vaqif Avzadə, Elm TV.